TikTok və Instagram kanalımızın izləyiciləri. Belə bir ev gəlmişəm sizlər üçün çəkməyə. Evimiz 3 otaqdan ibarətdir. Evimiz tam əşyalı satılır. Evimizin həyət yan sahəsində gördüyünüz kimi belə bir şərait quraşdırılıb. Yay mətbəxi, evin ayrı yolusu var. Dəyərli izləyicilərimiz, gördüyünüz bütün əşyalarla birlikdə satılır evimiz. Kombisi var. Hər biri xərcli. Həyət yanı sahəsi 2 maşınlıqdır, yəni bir maşın daxil edib, bir maşınlıq da yer qalır oturub durmaq üçün. Bura evimizin giriş hissəsidir. Giriş hissəsindən sağda belə bir mətbəximizdir, dəyərli izləyicilərimiz. Belə bir hamam sanuzelimiz var. Bura evimizin yataq otağıdır. Bura ikinci bir yataq otağıdır. Mebelləri də göstərirəm. Özünüz baxa bilərsiniz. Bura isə evimizin qonaq otağıdır. Qiymət 85 min manatdır. Tam əşyalı. Sənəd kupçadır. Məktəbə 100 metr, marşruta 100 metr məsafədə. Sağ olun, salamat qalın dəyərli izləyicilərimiz.